düşün derin, inan buna her derdin var ilacı. Hayat varsa her duygulu bakışta, yağan nurlu yağışta bir mena var. Hayat varsa o elvan üfüklerde, döyeren ümitlerde sabahlar var. Hayat varsa, hayat varsa. Köçebildiyiz Elnare. Biraz çatışmamazlıq var. Amma demək olar ki, köçmüşük. Şükür olsun. Rəhmətli heç evə fikir vermirmiş. Evin çatışmamazlıqları çoxdur. Eybi yoxdur. Əsas odur ki, öz evimizdir. Onlar da düzələr. İnşallah. Salam, Məleyküm. Əleyküm, salam. Əleyküm, salam. Müqəddəs Quranımızın bütün ayələri önəmlidir. Ayət-ül kürsü də belə önəmli ayələrdəndir. İxlas və səmimiyyətlə oxununca, Allahın izni ilə dinlənincə insanı qoruyar. Ancaq Quranı heç bir qarşılıq gözləmədən oxumaq lazımdır. Quran-ı kərimi Allah rizası üçün oxumaq lazımdır. Düzdür, düzdür. Ay, əleyküm salam. Necədir, Cavad usta? İşlər yaxşı yaxşıdır. Şükür Allaha. Təki, həmişə yaxşı olsun. Min şükür. Saçıma biraz əl gəzdirmək lazımdır. Sabah gedəsi yerim var. Xeyirdir mi inşallah? İşə görə. Başa düşdüm. Gəlin bacı indi tək qalacaq evdə. Hə? Hə. O problemimiz də var hələ. Hə. Elədir, təzə gəlin üçün tək qalmaq biraz çətindir. Mənim işim əskərlikmi bir şeydir. Əmir dəmiri də kəsər. Əşi bir gecəliydi də, yəqin ki, heç bir şey olmaz. Hə, bir gecə? Hə, onda elə bir çətinlik olmaz. Onu mənə elə deyirsən. Gəl görək, Nadirəni başa sala biləcəksən. Samir. Bəli, usta. Sən Nadirə qulluq elə. Hı-hı. Mən bu işimi qutarıb, gedəsi yerim var. Vacibdir, getməliyəm. Oldu, usta, oldu.
həmişə təmizlikdə. İnşallah. Çox sağ ol. Hə. Sağ ol. Nədir? Evə öyrənişə bilirsiniz? Hə, yavaş-yavaş öyrəşirik. Amma biraz çətinlikləri var. Rəhmətli atan evəl gəzdirmək o qədər xoşlamazdı. Hə, elədir. Amma şükürlər olsun. Yenə başımızı içəri salmağa bir evimiz var da. Qalan şeylər yavaş-yavaş düzələr inşallah. İnşallah. Nədir? Pəncərələri qəfəsə salmaq üçün usta demişəm. Nə vaxt gəlsin? Nə vaxt gəlirsə gəlsin. Amma əsas odur ki, oğrudan tez gəlsin. Heç bir şey olmaz inşallah. Həmişə təmizliyidə. Sağ olun. La təhuzu Hüseynətün və la nəvim. Ləhu mavil zəmavadi və mavil əvd. Allahu la ilahə illə. Salamat qalın. Sağ olun. Yorulmayasan usta. Sağ ol. İşlər necə gedir? Hələ başlamamışıq. Rəngləri gətirib arxadakı tövləyə qoydum. Ya sabah ya da bir gün gəlib işə başlayacağım. Bu evi elə təmirli görmək istəyirəm ki. Görərsən, görərsən. Bir işlər qutarsın, ondan sonra əla olacaq. İnşallah, inşallah. Yaxşı, sağ ol. Yorulmayasın. Sağ ol, sağ ol. Öz keyfimdən gedmirəm ki mən ora. Mən olsa vallah gedmərəm. Birdən işin uzansa... Orada laf çox qalmalı olsan, onda necə olacaq? Yox, narahat olma. Mümkün deyil. Çünki oteldə mənim üçün bir gecəlik yer tutublar. Onu bilmək olmaz. Olar, olar. Sən keyfini pozma. Bir gecə tək qalmaqla heç nə olmaz. Bax, sənə söz verirəm. Şəhərə qayıdan kimi, birinci şirkətə yox, evə. Bax, sənin yanına gələcəm. Özü də qaça-qaça gələcəm, ha. Hə, nə deyirsən? Razılaşdıq? Hə? Təbii ki, razılaşdıq. Mənim gözəlim öz həyat yoldaşının sözünü yerə salmaz. Elə deyil? Razılaşdıq. Hə? Hop. Hə. Bu ayrılığın əvəzini çıxacam. İstirahət günü sən nə desən, bax onu eləyəcəyik. Nə deyirsən? Bax, söz verdin, ha? Söz verirəm. Özümü çox yorma. Mən indi çıxmalıyam. Aa, belə eləmə də. Nuşcanlıqla bir səhər yeməyi də yeməyəcəyik. Bir gün də yeməyək də, nə olacaq ki? İlk səyahətimi qaça-qaça salma. Tələsiyə düşməyim mənə ziyandır. Mənə ziyan olan şey sənə də ziyandır. Allah eləməmiş, məni işdən qova bilərlər. Başa düşdüm. İş kariyerimdə uğurlu addım atmağım üçün bugünkü gün çox önəmlidir. Çox bilmişsən də. Tələsdirmə də, ara qaçırıq ki. Bir dəqiqə dayan. Hələ şey olar, yeni evlilərin sevincinə şərik olmalıyıq. Həm də qızıllarına. Mən görüm. Sən bir gün başımızı belaya salacaqsan. Mən də bu işə salmışsam. İndi rəhmətli atam qəbirdə. Məni sənə verdiyi üçün çox əziyyət çəkir. Əşə, sən oğurluq eləmirsən ki. Məhəlləyə yeni köçənlərlə gedib maraqlanacaqsan. Evin içinə baxacaqsan. Gör qızıl var ya yox da. Ondan sonra çıx get də. Yaxşı, yaxşı. Adamı lap bezdirmişsən. De görüm ev hardadır. Yaxşı, gəl bura. Bax, məhəllənin başındakı ev var. Qızın adı Elnarədir. Girirsən içəri, evə yaxşı-yaxşı göz gəzdirirsən. Hə, ehtiyatlı ol. Qapı bacanı bağlamağı unutma. Hə, baş üstə.
Gecənin səhərə qədər bütün evin işıqlarını yanlı qoyarsan. Narahat olma, sənin xətrinə bütün işıqları yanlı qoyacam. Ey, kaş ki bir adam olaydı. Səni aparıb qoyardım onlara. Bax, onda rahat gedərdim. Eybi yox, onsuz da mən başqa yerdə rahat qala bilmirəm. Qorxsam da, ürksəm də bir gecəlikdə. Heç nə olmaz inşallah. İnşallah. Yaxşı, nəysə. Sağ salamat qal, mən getdim. Gülə gülə, yaxşı yol. Sağ ol, dediklərimi unutma ya. Unutmaram, narahat olma. Hələlik. Əla simitlər var. Hə? Neynirsən burada? Əşi, neynəyəcəm de, başım bunlarla qatıram. Hə, rədd elə bu cür baş qatmağı. Axşama sənə qəşəb bir iş tapmışam. Bilirsən, mən o işlərdən çoxdan əcəm. Hə, sən püskuda duracaqsan, İşin hamısını özüm əl eləyəcəm. Təzə evlilərdə bilirsən nə qədər pul var? Sən bilirsən ki, onlarda nəsə var? Hə, halvadağanı göndərmişəm də, maraqlansın da var, nə yox, gəlib mənə deyəcək. Hə, nə deyirsən? Nə deyim? Hə? Yaxşı. Buyurun. Mən bu qarşıdakı məhəllədə yaşayıram. Bura köçdüyünüzü eşitdim. Gəldim ki, sizə xoş gəldin eləyim. Buyurun, buyurun. Bağışlayın siz Allah. Xoş gəlmişsiniz. Keçin. Buyurun, buyurun, buyurun. Keçin, əyləşin. Ay, çox sağ olun. Xeyirli uğurlu olsun. Eviniz çox gözəldir. Sağ olun, Allah razı olsun. Biraz çatışmamazlıq var, o da düzələr inşallah. Yavaş yavaş onlar da düzələr. Əsas odur ki, səbirli olun. Əlbəttə, əsas səbirdir. Siz deyəsən təzə ailə qurmusunuz. Hə. Başım elə qarışıb ki, söhbətə çay gətirmək yadımdan çıxıb. Yox, siz Allah əziyyət çəkməyin. Narahat olmayın. Mən gedib çay qoyum, gəlirəm. Çox sağ olun. Valla, başımıza bəla çıxar. Nə bəlayı? Tərtəmiz işimizi görüb qızılları götürəcəyik. Sən nə bilirsən ki, orada qızın? Hə, deyirəm, əminəm də. Kişi evdə yoxdur, şəhərdən qıraqdadır. Arvad da evdə təkdir. Evin asarı da yoxdur. Atlanıb rahat girərik. Narahat olma, mən yaxşıyam. Evə qonaq gəlib. Xeyirli olsuna gəlib. Yox, tanımıram. Nəysə, təyyarədən düşən kimi yığa. Oldu, öpürəm. Çox narahatam. Örtüyə baxırdım, çox gözəl örtüydü. Sən toxumusun deyəsən. Hə. Cəyizlərin yaman maraqlıdır. Çox xoşuma gəldi. Göstərərsən yəqin mənə. Əlbəttə göstərərəm. Çox sağ olun. Buyurun, çay için. Nə əziyyət çəkirdiniz. Təşəkkür eləyirəm. Siz də əyləşin. Dediyim ev bax budur. Buranın heç hasar zadda yoxdur ki. Demişdim də sənə. Bu evə uşaq da girər. Əsas olur ki, qadın yatsın. İnanıram ki, sən deyən kim olar. Narahat olma. Bax, qapı açılır. Hər şey çox yaxşı idi. Gəldiyinizə görə sağ olun. Siz də sağ olun. Tanışdığımıza görə çox şad oldum. Mən də. Mən də sizi gözləyirəm. İnşallah. Evim arxa məhəllədədir. Nə vaxt istəsəz gələrsiniz. İnşallah. Yoldaşım gəlsin, bir gün gələrəm. İnşallah. Cəyizlərimi çox bəyəndim. Çox gözəldir. Sən də gələndə mən öz cəyizlərimi sənə çox göstərərəm. Çox sevinərəm. Yaxşı, sağ ol. Gülə gülə, yaxşı yol. Sağ ol. Buraca. Başım batsın sənin. Məni bura niyə göndərdin? Necədir? Ol ver əməyimizə dəyər. Məni bu işin niyə saldın? Nəysə, qızılları ələ satmayıb. Çox şükür. Axşam yaxşı ovumuz olacaq, ha? Əla. Əla.
Bismillahirrahmanirrahim. Allahu la ilahe illa huvel hayyul qayyum. La tahuzuhu sinatun ve la nevim. Allahu ma fis semavati ve ma fil ers. Men zellezi yeşfa indahi illa biznihi yalemu. Ma beyne eydihim ve la yavduysuhu ma huvel eliyul azim. Eliyul azim. Axır ki əzbərlədim. Alo? Hə, yaxşıyam həyatım. Sən necəsən? Çox yaxşı, sevindim. Şəhərə qayıdan kimi birinci evə gələcəksən, elə deyil? Elə demişdin də. Dedim axı, yaxşıyam. Əksinə, hiss eləyirəm ki, yanımdasan. Aha, yaxşı. Yatmağını gözləyəcəyik. Yatdığına əmin olandan sonra girəcəyik içəri. Bu divardan başqa heç nə yoxdur. Qorxma. Evin hər tərəfi işıqlıdır. Evdə bir adamla olduğuna əminsən? Qorxduğuna görə işıqları yandırıb. Əli evdə yoxdur. Qadın evdə təkdir. Evdən bir dənə səs də gəlmir. Işıqları yanlı qoyub. Ağıllı görsənmək istəyib. Ay Allah. Nadirdən başqa məhkəmə zəng eləyəcəm. Yaxşı, yaxşı. Atma daim. 100% əmin olmalıyıq biz. Atma deyirəm. Cavad dayı, aç bu telefonu. Ay Allah. Haradadır bu kağız? Kürsü. Kürsü. Allah, la ilahe illallah. La ilahe illallah. Allah, la ilahe illallah. Qadın ağır yatıb. Özünə uyğun yer tap, gizlən. Yaxşı, mən də gələcəm. Yaxşı. Getdin. Oldu. Get. Fatma xala. Bəs birdən unutsam, yadımdan çıxsa necə yadıma salım? İnşallah yadından çıxmaz. Unutsan da duanın sözlərini öz sözlərinə əvəz elə. Onda yadına düşəcək. Yəni necə? Kürsü de. Ardıcıl olaraq kürsü, kürsü, kürsü de. Kürsü, kürsü, kürsü. Haradadır o vərəq? Kürsü, kürsü, kürsü. Ay Allah, necə başlayırdı bu? Kürsü.
gecenin bu vaxtı kimdi mənə zəng eləyən? Alo? Alo, Elnara. Kızım, yaxşısan? Cavad dayı, kömək elə. Nə var, nə olub? Allah'ım bizi bağışla. Hikmet bu işte nesi var? Adam işi değil bu. Gel çıkar dəlimi buradan. Axı ben sen dedim bu işlere baş koşma. Hay Allah bağışla bizi. Sana dedim axı toxunma bunlara. Yavaş, yavaş kolum çıktı. Demiştim sana. Kolum çıktı. Yavaş ol. Çık dəlim. Diyan kimse gelir. Kimse orada. Dayanın görüm. Dayan. Kaçma. Hikmet hala kaçırsan. Hikmet. Kimsən sən? Yaqub? Sənin nə işin var burada? Bu nədir? Bunu kim hördü? Səndən soruşuram, kim hördü bunu? Heç kim. Öz-özünə hörülüb. Sən nə axtarırsan buralarda? Mənə bax. Verdiğim sualları ya adam kimi cevap ver. Yoksa senin kol kabırganı kıracağım. Yaş. Danışacağım. Danışacağım. Biz... Yani ben... istedi. Saçma biraz el gezdirmek lazımdı. Sabah gedesi yerim var. Xeyirdim inşallah. İşe göre. Gelin bacı indi tək kalacak evde. Ha? Ha. O problemimiz de var hala. Elədir, təzə gəlin üçün tək qalmaq biraz çətindir. Rəbbim umudaraq oxuduğum duanı belə qəbul elədi Cavad dayı. Allah, özüm bilən məsləhət. Şükret
var.